Salam Əvəz bəy, xoş gördük sizi. Çox sağ olun. Hər şeydən əvvəl mən soruşmaq istəyirdim ki, bax, bu xərb tərəfdaşlığı platforması çərçivəsində, milli platformaların keçirdiyi, şəkdərdaş əməkdaş çərçivəsində milli platformaların keçirdiyi bu görüş, gözləntilər nə idi, bizə nə verdi və Azərbaycan vətəndaş cəmiyyətinin rolu burada nədən ibarət idi? Bu, ümumiyyətcə, vətəndaş cəmiyyəti forumunun növbəti görüşüdür və bu görüşdə biz faktiki olaraq Azərbaycan vətəndaş cəmiyyətinin çox dağınıq bir vəziyyətində hər 3 il bundan, yəni əvvəl bu başlayan dağınıq vəziyyətdə biz bu prosesdə iştirak edirik. Burada gözləntimiz daha çox ondan ibarət idi ki, Azərbaycan vətəndaş cəmiyyətinin yəni bu dağılmış imicinə bir diqqət yetirəcək və Azərbaycan vətəndaş cəmiyyəti forumun növbəti strategiyalarında özünün yerini tapacaq. Təbii ki, bəlli oldu ki, bu kifayət qədər formal və kifayət qədər müxtəlif ölkələrin də problemlərini əks etdirən bir forumdur. Bu, tək Azərbaycana aid olan deyil. Ancaq Azərbaycan bu gündəlikdə var. Çox təəssüf ki, Azərbaycan beynəlxalq təşkilatların gündəliyində əsasən insan hüquqları və demokratiyanın demək olar ki, Azərbaycanda axsaması ilə bağlıdır və Azərbaycanın tutaq ki, neft gəlirlərinə daha çox Avropanın diqqət yetirməsi və Azərbaycanda insan hüquqları və demokratiya Avropa institutlarının lazımi diqqət yetirməməsi ilə bağlıdır və eləcə də ölkədə insan hüquqları ilə bağlı vəziyyətə hakimiyyətin kifayət qədər demək olar ki, belə bir aqressiv və pis bir mövqeyi ilə bağlıdır. Yəni, buna görə də biz hesab edirdik ki, burada daha çox belə bizim o düşdüyümüz vəziyyət bir fəlsəfi, bir fundamental bir yanaşma ilə təhlil olunacaq. Ancaq, yəni, bu tək bizim forum deyil. Müzakirə olundu, biz öz məsələlərimizi qaldırdıq, bizi təmsil edən və yaxud bizim haqqımızda danışan nümayəndələr bu məsələləri qaldırdı. Ancaq başa düşdük ki, bu tək bizim görüşümüz deyil. Ona görə də mən tamamilə razıyam və təşkilatın rəhbərlərinə də dedim ki, bu çox belə bir isti bir görüş oldu. Həm bizim özümüzü bir daha burada bir doğma hiss eləməyimiz üçün, həm də gələcəkdə bu 2-3 il müddətində forumun strategiyasının müəyyən olunması üçün çox isti bir görüş oldu bizim üçün. İsti görüş demişkən çox yaxın müharibədir. Azərbaycanda bu biraz yad mühit deyil ki, indi qeyri-hökumət təşkilatlarının fəaliyyəti dövlətlə münasibətdə. Bunun hansı kontekstdə qiymətləndirir? Onu düzgün tapmışsınız. Yəni, Azərbaycanda var, bizə vaxtı ilə demək olar ki, çox belə bir negativ münasibət var idi. Və biz hesab edirdik ki, o negativ münasibət zaman keçdikcə dəyişəcək. Bir müddət bu münasibət demək olar ki, səngimişdi. Baxmayaraq ki, hökumət bizi lazım olan qədər dəyərləndirmirdi, ancaq hökumət müəyyən qədər bizim elədiklərimizlə razılaşırdı. Və mən də çox əmin idim ki, artıq Azərbaycanın müəyyən bir strategiyası var, həmin o strategiyanı bizim ölkəmiz başa düşüb və bu strategiya uyğun olaraq da vətəndaş cəmiyyətindən münasibətlər qurulur. Sonra bəlli oldu ki, bunlar hamısı ötəriymiş. Yəni, hökumətin demək olar ki, 90-cı illərin sonu və eləcə də misal üçün 2000-ci ilin əvvəllərində Azərbaycan vətəndaş cəmiyyətinə olan münasibəti heç də dəyişməyib və Azərbaycan vətəndaş cəmiyyəti nümayəndələrini bəzən üzr istəyirəm bic doğulan bir uşaq kimi qəbul edirdilər. Azərbaycan vətəndaş cəmiyyətini ümumiyyətlə, yəni nümayəndələrdən söhbət getmir, ona görə onu çıxartmaq olar. Yəni, bic doğulan bir uşaq kimi qəbul edirlər vətəndaş cəmiyyətini və hesab edirlər ki, bu Azərbaycan hökumətinin təsirindən kənarda yaranmış bir strukturdur. Azərbaycan hökuməti özü belə bir strukturu yaratmalıdır, onu maliyyələşdirməlidir, inkişaf etdirməlidir və bu bir yanlış strategiyadır və yanlış strategiyanda biz gördük ki, hökumət hətta cəhd eləsə də ki, vətəndaş cəmiyyətinə müəyyən qədər yardımlar eləsin. Hökumət onu bacarmadı. Çünki Azərbaycan vətəndaş cəmiyyəti hökumətin prinsiplərindən asılı deyil. Azərbaycan vətəndaş cəmiyyəti kifayət qədər qlobal bir kontekstdə çıxan vətəndaş cəmiyyəti idi və mən deyim ki, bir 10 il, 7-10 il arası Azərbaycanda vətəndaş cəmiyyəti nümayəndələri, ekspertlər Cənubi Qafqazda olan vətəndaş cəmiyyəti nümayəndələrindən çox professional idilər.
Bugün adamların çoxu ölkədən getdi. Bugün adamların çoxu ölkəni tərk edib ya məcburən, ya ekspert kimi və yaxud ya təhsillə bağlı. Azərbaycan vətəndaş cəmiyyəti bu baxımdan da zəiflədi. Ancaq bizim potensialımız, bizim gücümüz kifayət qədər idi. Məsəl üçün, mən hələ Orta Asiya xalqlarının vətəndaş cəmiyyətini demirəm. Mən hələ Cənubi Qafqazı deyirəm. Halbuki intellektual baxımdan və imkanlar baxımından gürcülər və ermənilər bizdən çox güclü idilər. Ancaq bizimkilər lider idilər. Bizim gənc vətəndaş cəmiyyəti nümayəndələri hamısı lider idi. Bu gün onlar yoxdular və onların yoxluğu da bizim demək olar ki, mövqeyimizə ciddi təsir eləyib və bugün Azərbaycanda vətəndaş cəmiyyəti bir yad ünsür kimidir. Yəni yad bir siz dediyiniz kimi, yəni onlara bir yad gəlir. Bizim artıq birgə dil tapmaq demək olar ki, mexanizmimizdə azalıb. Çünki hökumət öz demək olar ki, o beynində QHT-lərlə bağlı olan prosesləri elə sürətlə, elə demək olar ki, bir demək olar əzazil formada həyata keçirdi ki, bizim yəni yenidən ayağa qalxmağımız üçün zaman lazımdır. Çoxlu zaman lazımdır. Bu kontekstdə sizə bir sual vermək istəyirəm həm də. Hökumətin münasibətində müəyyən qədər sərt yanaşmalar, bəlkə kifayət qədər sərt yanaşmalar hiss olunur. Azərbaycan vətəndaş cəmiyyətində keçən illər ərzində bir xeyli zəifləməsini siz də qeyd etdiniz ki, bu da faktdır. Azərbaycan vətəndaş cəmiyyətinin hazırki durumunda, çünki siz məsələlərə fundamental yanaşma sərgiləyirsiniz həmişə və belə deyək ki, prinsipial çıxış yollarını da bəlkə nədən ibarət olduğu haqqında sizin daha aydın fikirləriniz var. Azərbaycan vətəndaş cəmiyyətinin içində hansı rol düşür ki, hazırki şəraitdə, yəni bu şərtlər daxilində məhv olmadan mövcudluğunu qoruyub eyni zamanda irəli addım atmağı bacarsın. Bunun üçün biz Azərbaycan vətəndaş cəmiyyətinin nümayəndələri nə etməliyik? Yəni təbii ki imkanlar məhdudlaşdırılıb, yanaşı imkanlar sıfıra yendirilib. Yəni bir var məhdud imkan, bir də sıfıra yendirilən imkan. Yəni vətəndaş cəmiyyətinin bütün maliyyə imkanları onun fəaliyyəti deməkdir. Yəni vətəndaş cəmiyyəti vaxtı ilə deməli özləri bir layihələri və yaxud hansısa bir təşəbbüsləri entuziazmla eləyirdilər. Yəni o entuziazm keçib. Çünki indi hər bir atılan addım üçün vətəndaş cəmiyyətində maliyyə dəstəyi lazımdır ki, o işi axıra çatdıra bilsinlər və o işi görə bilsinlər. Hökumət bunu kəsib, bunu dayandırıb. Vətəndaş cəmiyyəti ilə dialoq. Yəni, mən vətəndaş cəmiyyəti deyəndə siyasəti müəyyənləşdirən vətəndaş cəmiyyəti nümayəndələr deyirəm. Yəni, bizdə maşallah çoxlu vətəndaş cəmiyyəti nümayəndələr var ki, sosial məsələləri qaldırırlar, ekologiya ilə məşğullar, gender məsələləri ilə məşğullar, yəni gündəlik problemlərlə məşğullar. Onlar, mən böyük hörmətim var və onlar kifayət qədər Azərbaycanda proseslərin getməsinə imkan veriblər, şərait yaradıblar, insanları mobilizasiya ediblər. Söhbət siyasəti yarada biləcək, yəni vətəndaş cəmiyyəti mühitini formalaşdırıb və o mühiti beynəlxalq aləmdə təmsil edə biləcək. Ölkədə onunla bağlı siyasi diskussiyaları, yəni ictimai diskussiyaları apara biləcək insanlardan gedir. Bu insanların imkanları yoxdur. O insanların ağıllı vətəndaş cəmiyyəti nümayəndələrinin hamısı ölkədən qaçır və qaçıblar, məcbur olublar. Özləri istəyiblər, təhsilə gediblər. Yəni, bunlar tamam başqa məsələlərdir. Ona görə vətəndaş cəmiyyətini inkişaf elətdirmək üçün təbii ki, harda olub olmasından asılı olmayaraq, o insanlar özlərinin prinsipiallığını qoruyurlar və qoruyacaqlar da. Yəni, bu birinci demək olar ki, reseptdir. Əgər o insanlar öz mövqələrindən geri çəkiləcəklərsə və yaxud söhbət ondan getmir ki, bu insanlar hansısa bir siyasi prosesləri dəstəkləyirlər, yoxsa yox. Yəni, o insanlar Azərbaycan üçün vətəndaş cəmiyyəti adından eləyə bilinəcək işləri görürlər. Bunu eləyəcəklərsə, o istəyir Almaniyada yaşasın, istəyir Belgiyada yaşasın, istəyir nə bilim Tallində yaşasın, onun heç bir fərqi yoxdur. O bunu edəcək və o Azərbaycana xeyir gətirəcək. Azərbaycanın daxilində də medianın və yaxud Azərbaycanın daxilində müxtəlif siyasi strukturların imkanları hesabına o insanlar özlərini saxlaya biləcəklərsə, onda müəyyən qədər irəliləyişimiz olacaq. Nə etmək olar ki, Azərbaycan vətəndaş cəmiyyəti həm səsi eşidilsin, həm də hökumət onlara nifrətini azaltsın.
Birinci, hökumət tam mənada anlamalıdır ki, vətəndaş cəmiyyəti olmayan yerdə, vətəndaş cəmiyyəti olmayan ölkədə pluralizmin imkanları və pluralizmin tezisləri sıfıra inir və heç kim onun obyektivliyinə inanmır. O ölkədəki vətəndaş cəmiyyəti aktiv deyil, o ölkədəki vətəndaş cəmiyyətinə repressiv və yaxud diqqətsiz münasibət var. O ölkədə, o ölkənin beynəlxalq aləmdə də nüfuzuna təsir göstərir. Azərbaycan hökumətində oturan insanlar bunu tam mənada hələ dərk eləməyiblər. Və onlar bilmirlər ki, Azərbaycan vətəndaş cəmiyyətini elədikləri bu, demək olar ki, pislik və yaxud bu baskı nə qədər ölkənin də beynəlxalq aləmdə təmsilçiliyini öz gətirib. Misal üçün, Azərbaycan hökuməti bizim diasporamızı inkişaf elətdirməklə vətəndaş cəmiyyətinin itkilərini kompensasiya eləyə bilərdi. Ancaq Azərbaycan hökuməti heç diasporanı da inkişaf elətdirə bilmədi axı. Yəni, Azərbaycan hökuməti tutaq ki, bəzi məsələlərlə məşğul olan vətəndaş cəmiyyəti nümayəndələrini toxunulmaz eləyərdi. Yəni, bu Dağlıq Qarabağın məsələsindən məşğul olan təşkilatlardır, bu regional təhlükəsizlik məsələlərlə, bu terrorizmlə bağlı məşğul olan təşkilatlardır, bu ekoloji təhlükəsizliklə məşğul olan, bu nə bilim iqtisadi gəlirlər və bax kommunikasiya, yəni bu məsələlər ki, Azərbaycan hökuməti burada özü maraqlı olmalı idi ki, bu təşkilatlar güclü qalsın. Bütün hamını, misal üçün, insan hüquqları və demokratiya ilə bağlı hökumətin bu etirazını və bu baskısını bütün təşkilatlara şamil eləməklə Azərbaycan hökuməti ciddi yanlışlığa yol verdi. Və faktiki olaraq, bugün, misal üçün, təkcə Leyla Yunusun və yaxud digərlərinin sıradan çıxarılması konsepsiyası üzərində qurulan baskı bugün bütün vətəndaş cəmiyyətində təsir elədi. Bugün Azərbaycan hökuməti elə şərait yaradıb ki, Dağlıq Qarabağla və yaxud ekoloji təhlükəsizliklə və yaxud regional təhlükəsizliklə bağlı məşğul olan təşkilatlar da o kateqoriyaya düşüblər və onların da heç bir imkanları yoxdur ki, onlar Azərbaycanı təmsil edə bilsinlər. Yəni, mən bunu dəfələrlə Bakıda da deyirəm ki, Azərbaycan hökuməti Dağlıq Qarabağla bağlı işləyən və yaxud digər qlobal məsələlərlə bağlı işləyən təşkilatları sıradan çıxartmaqla faktiki olaraq ermənilərə meydan verib. Yəni, imkan verib ki, Ermənistan vətəndaş cəmiyyətinin nümayəndələri hər yerdə aktiv olsunlar. Yəni, göründüyü kimi biz mübarizəmizdə öz entuziazmımızın hesabına qalsaq da bizim birgə layihələrdə iştirak imkanımız yoxdursa, bizim birgə layihələrdə demək ki, konferanslarda iştirak imkanımız yoxdursa, onların səsi daha çox eşidiləcək. Ona görə də yəni hökumət bu siyasəti dəyişməlidir. Bu birinci bir və hökumət siyasəti dəyişməsə, əminəm ki, artıq Avropa Birliyi, Avropa ölkələri artıq alternativ variantları hökumətə göstərirlər. Bu alternativ variantlar individual layihələrin dərsi dəstəklənməsidir. Azərbaycana axan pulların digər ölkələrə ötürülməsidir. Xüsusən Azərbaycana gələ biləcək pulların Cənubi Qafqaz ölkələri arasında bölünür və Azərbaycan demək ki, bu konkursda iştirak edə bilmir. Sonra Azərbaycana alternativ pul ötürmələrinin yollarını fikirləşirlər. Sonra Azərbaycanla, Azərbaycan artıq bütün belə bir beynəlxalq təzyiq kampaniyalarının gündəmində olur və ona görə də hökumət özü eləmədiyi addımları beynəlxalq aləm hökumət üçün eləyəcək. Yəni, hökumət bunu dəyərləndirməlidir. Əgər dəyərləndirməyəcəksə, bizim itkilərimiz çox olacaq, həm də bizim ümumiyyətcə özümüzü bir azdan sonra tamamilə fərqli bir mövqədə hiss eləyəcək. Yəni, biz baxacaq ki, biz outsiderik. Bizim artıq şansımız yoxdur. Azərbaycan gərək onda sıfırdan başlayacaq bütün beynəlxalq qurumlara inteqrasiya. Yaxşı, bu QHT-lər bu qədər tutaq ki, demək ki, pessimistlər və bu qədər tutaq ki, onlar Azərbaycan üçün çətin və həlli olmayan məsələləri görürlər də. Bəs Azərbaycana nə olub ki, bugün Azərbaycan Avropa Şurasında da bu qədər demək olar ki, inkar olunandı.
Nə olub ki, bu gün ATƏT-in, nə bilim Avropa Birliyinin, BMD-nin tədbirlərində belə artıq Azərbaycana, demək olar ki, bir mənalı şəkildə Azərbaycana qarşı müəyyən demək olar ki, kampaniyalar başlayırlar. Yəni bu yanlış qurulmuş siyasətin bir artıq tərkib hissəsinə çevrilib və beynəlxalq təşkilatlarla iş yanlışdır və ona görə yanlışdır ki, Azərbaycan QHT özü öz vətəndaş cəmiyyəti ilə yanlış iş görür. Yəni nə vaxt Azərbaycan hökuməti vətəndaş cəmiyyəti ilə işini düzgün istədiyi qədər quracaqsa, beynəlxalq təşkilatlarda o qədər Azərbaycana qarşı obyektiv olacaqlar. Elə ola bilməz ki, Azərbaycan özünün daxildə vətəndaş cəmiyyətini sıxışdırsın, beynəlxalq təşkilatlara desin ki, siz məni ilə obyektiv işləyin. Belə şey olmayacaq heç vaxt. Yeri gəlmişkən, mən beynəlxalq təşkilatlarla əlaqələrin inkişafı kontekstində həm də gələn ay keçiriləcək dövlət başçıları səviyyəsində olan sammitə, Brüsseldəki sammitə olmaq istəyirəm. Buradan bizim gözləntilərimiz nə ola bilər bu sammit çərçivəsində? Yəni, belə bir ehtimal varmı ki, müəyyən qədər yeni Azərbaycan hükumətinin mövqeyi qeyri-hökumət təşkilatlarla azad mediyaya qarşı yumşalma istiqamətində inkişaf etsin? Yəni, ümumiyyətlə, Azərbaycan Avropa Birliyi ilə əməkdaşlığa start verib. Bu çox sevindirici haldır. Yəni, qonşularımız artıq hətta o razılaşma sənədini imzalamaq mərhələsindədirsə, biz Ermənistanla, bəli, Ermənistan, yəni o xüsusi assosiativ deyil, fərqli bir sənəddir, o razılaşma sənədidir. Adı bilməm tam hələ nə olacaq. Yəni, təbii ki, assosiativ razılaşma deyil. Yəni, Ermənistanla bu sənəd imzalanma söz söhbəti gedirsə, Azərbaycan təbii ki, kənarda qala bilməyəcək və heç qalmayıb. Azərbaycan da müəyyən iş gedir. Görürlər, Brüsseldə Xarici İşlər Nazirliyinin, Prezident Aparatının nümayəndələrinin də iştirak elədiyi belə görüşlər keçirilir. Hətta bizi narahat edən məsələlər üzrə də belə görüşlər keçirilir. Yəni, o demokratiya, insan hüquqları və ya yaxşı idarə etməkliyi ilə bağlı. Ona görə, yəni, inanmıram ki, Azərbaycan bu prosesdən geri qalacaq. Çünki Azərbaycan kifayət qədər başa düşür ki, onun bütün inkişafı Avropanın, Avropa ilə inteqrasiyadan çox asılıdır və müəyyən bir proseslər gedəcək. Bu il olmayacaq təbii ki. Bu il noyabrda ciddi bir şey olmayacaq. Mən hansısa bir tezisin bəyan olunması ola bilər, ancaq olmayacaq. Və hökumət ola bilsin ki, müəyyən siyasi yumuşalmaları da etsin. Birinci seçkilər gəlir, prezident seçkiləri gəlir və hiss olunur ki, artıq televiziya tamamilə yəni demək olar ki, o nəzarətə götürülsə də belə televiziya müəyyən qədər açıq müzakirələr, yəni müxtəlif məhdudlaşdırılmış açıq müzakirələr eləməyə imkan verəcəklər. Söhbət gedir ki, hökumət özü maraqlı olacaq ki, müxtəlif müxalif yönümlü idarə oluna biləcək bəzə, yəni müxalif yönümlü, beləcə də idarə oluna biləcək kadrlar namizədliklərini versinlər. Yəni, bu il biraz dinamik olacaq, həm də ona görə ki, artıq biz Avropaya qapımızı açırıq. Yəni, əvvəlki kimi deyil, əvvəl tamam fərqli idi və biz Ermənistan tutaq ki, Avropa Birliyi ilə bağlı bəlli deyildi nə eləmək istəyir. İndi uşaq bəlli oldu ki, Ermənistan artıq qoşulmaq istəyir və bizim hökumətimiz bu prosesdən kənarda qalmayacaq. Mən ümidliyəm ki, ya çox optimistəm ki, artıq proses başlayıb. Və bu sahədə hər hansı addımın əldə olunması və tərəfdaş cəmiyyətinin Azərbaycanda mövqeyinin güclənməsinə xidmət edəcək, eləmi? Yəni, bax, bu istiqamətdə biraz pesimistəm. Çünki bizim imkanlarımız dağılıb. Yəni, indiyə kimi qurduğumuz idarə etmə mexanizmi, o ekspertlər, bunlar hamısı gedib artıq da. Qalıb bir nəfər və onun asistenti tutaq ki, belə götürək vətəndaş cəmiyyətində. Vətəndaş cəmiyyəti bir institutdur da, yəni bu bir nəfərdən ibarət deyil, bu institutdur. Bu əlaqələr deməkdir, bu təcrübə deməkdir, bu layihələrin deməli, institusional bir formaya salınması deməkdir. Yəni, bu yoxdur. 3-4 ildir ki, 2013-dən bu yana bu yoxdur. Ona görə tez bir zamanda vətəndaş cəmiyyətinin belə aktivləşəcəyi, yüksələcəyi bu gözlənilən deyil. Təəssüf ki, gözlənilən deyil və artıq o resurslarımız da yoxdur, o gücümüz yoxdur və o həvəsimiz yoxdur. Stimul yox, full olmayacaq.
bu yaxın 2 ildə ən azı Azərbaycana donor gəlməyəcək. Azərbaycan hökumətinin də verdiyi pullar bu yəni bizi maraqlandıran mövzulara deyil də. Yəni bu hökumətin də bir göz strategiyası var, bilir. Hökumət daha çox belə humanitar məqsədlər üçün pul xərcləyəcək. Yəni bizi maraqlandıran inkişaf strategiya hazırlamaq, sosial siyasəti müəyyənləşdirmək və yaxud da insan hüquqları, konfliktlar kimi mövzuları bu demək olar ki, o həmin o maliyyələşdirmədən kənardır. Və qəribəsi də odur ki, bütün aktiv insanlar məhz bu sferadadır. O bir sferanın insanları sadəcə layihə icraçılarıdır və heç birisi ilə, yəni heç birisini təhqir eləmək istəmirəm, ancaq onlar layihə icraçı olan gözəl insan və gözəl qeytələrdir. Ancaq siyasəti müəyyənləşdirə biləcək aktiv insanlar, onlar hamısı dağılıblar. Onu bilmək nə mümkün deyil və nə hökumətin marağındadır, nə də bizim çoxumuzun artıq əvvəlki stimulumuz yoxdur. Bu kontekstdə Azərbaycanla yenə Avropa qurumlarının, Avropa şurasının konkret aspektlərində də son zamanlar gərginlik var və Avropa İnsan Haqları Məhkəməsinin xüsusi ilə qərarlarını yerinə yetirilməməsində görə narahatlıq paraqlıqlarından çox kəskin ifadə olunubdur. Hətta Azərbaycanın üzvlüyünün dondurulması məsələsində qədər bu proseslər gedib çıxıbdır. Siz bunların irəliləyən zamanda necə görürsünüz? Yəni, Azərbaycan hökuməti ortaq yol tapmağa maraqlıdır mı Avropa qurumları ilə? Eləcə də konkret nəzərə tutsaq ki, Avropa Avropa Şurası, Avropa Şurası Parlament Assambleyası ilə? Avropa Şurası Parlament Assambleyasında Azərbaycanın çıxması ilə bağlı yaranan ajiyataj bu demək olar ki, Avropa Şurasının da bizim bizə qarşı olunan bəyanatın demək olar ki, bəyanata bir etiraz ajiyatajıdır. Bu avanturaydı. Məsəl üçün, mən inanmıram ki, Azərbaycan hökumətinin ağıllı insanları Avropa Şurasından çıxmaq haqqında düşünürlər və bunu konkret olaraq Mahmud Məmmədquliyevin müsahibəsi oldu və bir neçə hökumət nümayəndələrinin müsahibəsində bu hiss olundu ki, bu Azərbaycan hökumətində siyasəti müəyyənləşdirən insanlar belə bir, demək olar ki, tələskən və yaxud belə düşünülməmiş addım atmaqdan qaçırlar. Ona görə bu daha çox Səməd Seyidovun uğursuzluğunun avanturası idi. Yəni başa düşdü ki, deməli Avropa Şurasında iki qəbul olunan qərar yəni ölkənin ziyanınadır və həmin qərarı demək olar ki, başladı bu cür şantaj eləmək. Bu, məncə düşünülməmiş bir addımdır. Azərbaycan hökumətinin siyasətini Səməd Seyidov müəyyən eləmir. Kifayət qədər orada təmkinli və ağıllı demək olar ki, qərar qəbul eləyə biləcək qüvvələr var. Onlar başa düşdülər ki, Avropa Şurasından çıxmaq olmaz. Heç Avronestdən çıxmadılar. Çıxsalar da yəni qayıtdılar. Avropa Birliyi ilə çıxmaq, yəni belə bir Avropa Birliyi əməkdaşlığı dayandırmaq söhbəti gedə bilməz. Ona görə bu avanturaydı və o avantura daxili bazara işləyirdi və sonra başa düşdülər ki, bunu çox abartmaq olmaz. Azərbaycan hökuməti Avropa Birliyinin xüsusən insan hüquqları Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarını demək olar ki, icra eləməyə həvəsli olacaq və məcbur olacaq. Çünki Avropa Birliyi kifayət qədər qərarlar qəbul edir, Avropa İnsan Hüquqları Məhkəməsi sözüsüm, yəni kifayət qədər qərarlar qəbul edir, elan edir və Azərbaycan hökuməti də həmin kompensasiyanı ödəyir. Yəni hökumətdən tələb olunan budur, bunu da eləyir. Burada ən çətin məsələ İlqarın həbsdən azad olunması məsələsidir. İlqar Məmmədovun Avropa Şurası konkret vaxt verir, yəni Avropa İnsan Hüquqları Məhkəməsi baxımından. Hökumət də demək olar ki, noyabra kimi time-out götürüb. Yəni hökumətə də time-out vaxt veriblər. Yenə də deyirəm, İlqarın buraxılması hökumətin özünə də xeyirdir. Hökumətin Avropa Şurası ilə bağlı proseslərini, problemlərini həll eləməsinə də xeyirdir. İndi yəni İlqar buraxılıb namizəd olacaqsa, yəni bunun da plusları, minuslarını hökumət ölçüb biçib məncə onu buraxmaq üçün həvəsli olacaq. Biraz da Azərbaycana qayıtsaq, öz işinizə qayıtsaq Əvəz bəy. Humanitar tədqiqatlar cəmiyyətinin fəaliyyəti hazırda hansı səviyyədədir? Ümumiyyətlə nə ilə məşğul olursunuz? Qeyri hökumət təşkilatları bağlı durumda? Biz yəni təşkilat kimi heç bir şeylə məşğul deyirik. Artıq təşkilatın az qala hesabını bağlamaq bir mərhələsindəyik. Çünki maliyyə yoxdursa mən heç bir işçini işə qəbul edə bilmirəm. Mən özüm
yəni fərdi qaydada o Əvəz Həsənov kimi işləyirəm. Çox işlərim var. Yəni konfliktologiya ilə bağlı heç vaxt dayanmamışam. Hesabatlar yazıram, siyasət yazıları yazıram, konferanslar keçirirəm. Özüm fərdi qaydada çalışıram, maliyyə tapım, iş görə bilim. Hökumətə də bunu bildirirəm. Hökumətin də müəyyən bir, demək olar ki, məsləhət tədbirlərində oluram, çalışıram ki, onlara da demək olar ki, müəyyən bir bu məsələlərin, Dağlıq Qarabağla bağlı məsələlərdə yol göstərə bilim. Yəni, tam gücümlə işləyə bilmirəm. Ola bilsin ki, müəyyən qədər xeyri də var. Çünki əvvəl mən daha çox administrativ işlərlə məşğuldum, indi yaradıcılıq işlə məşğuldum. Əvvəl elə bir ki, mən kitab yazmaq haqqında düşünmürdüm, indi artıq kitablar yazıram da. Yəni, birdən bura bu üzə çıxanda bəlli olacaq ki, doğrudan bəlkə bunun xeyri də varmış. Ona görə, yəni, iki belə kitab üzərində işləyirəm. Təbii ki, Dağlıq Qarabağla bağlı məsələlərə aid olan kitabdır və eyni zamanda Azərbaycan cəmiyyətinin formalaşmasından bağlı misaldır. Sənətli filmlər çəkirəm. Dağlıq Qarabağla bağlı çox yaxşı sənətli film var və o fələ sənətli film çəkilib və onun demək olar ki, tam hələ yekunlaşacaq. Yəni, bu ermənilərlə bir yerdə çəkilən sənətli filmdir və o film bitəndən sonra yəni, artıq biz görəcəyik ki, heç də boş-boşuna dayanmamışıq. Yəni, mənim naturam belədir ki, mən sadəcə vaxt keçirməyi sevmirəm də. Yəni, ən çətin anda belə, ən çətin məqamda belə, yəni məqamdan belə istifadə eləməyə bacarıram. Yəni, təbii ki, maliyyəm olsa çox şey eləyə bilərdim, maliyyəm yoxdursa da nəsə eləyirəm də. Qodur, mən bu prinsipdən işləyirəm. Çalışıram ki, ətrafımda olan adamlara da kömək eləyim, yardım eləyim onların ayaqda qalmasına. Ona görə öz işçilərimə də onların təhsillə məşğul olmasına şərait yaradıram. Özüm artıq öz işlərimlə məşğulam. Yəni, vətəndaş cəmiyyəti bir fərd kimi məni itirməyib. Əksinə, indi daha demək olar ki, güclü ideoloji baza ilə qayıdıram və xidmət göstərirəm. Çox yaxşı. Son olaraq sizin bir statusunuzdan sual vermək istəyirəm. Bu status müzakirələrə səbəb oldu. Hətta mətbuatda bir neçə qəzetdə, saytda bu da yazıldı. Murad Dadaşovun maşış olusundan bağlı ki, bu avtovağzal restoranın aparıcısı səviyyəsindədir. Belə bir intellektual qabiliyyət olan insan. Vurğunu nəyə vururdunuz Əvəz bəy? Bu Azərbaycan mediasında olan azadlığın olmamasına mı, bu intellektualların proseslərdən kənarda qalmasındaydı mı? Məhz nəyə atılmış bir, necə deyim bu, hansı dəfə tutulanmış bir güllə idi bu, sizin bu statusu meydana çıxması? Ümumiyyətcə, Azərbaycanda mediada olan talk show-lar və ya mediada insanların fikirlərini formalaşdıran verilişlər və o insanların ona reaksiyaları və ekspertlərin, o mənim elə bir ki, az qala yaralı yerimdir. Çünki başa düşürəm ki, Azərbaycanda ictimai fikri formalaşdırmaq gücü onlara nə qədər bəllidir və nə qədər şansları var. Və həm də ki, mən Azərbaycanın ağıllı, düşünən ziyalılarının demək olar ki, öz mövqələrini, öz işdi, öz gücünü boş-boşuna sərf etməsindən həmsə ürək ağrısı ilə danışıram. Çünki məndən çox Azərbaycanda gəzən və yaxud tədbirlərdə iştirak edən adamlar da olur. Ancaq yəni mən daha çox belə kommunikasiya, kontaktlarda oluram, səmmiyyəm Avropa və Avropa beynəlxalq təşkilatlarının nümayəndələrinlə, onlar məni ilə çox açıqdır. Və mən hesab edirəm ki, Azərbaycanda bax belə ziyalı, müxtəlif dil imkanları olan insanların beynəlxalq aləmə çıxmasında da ciddi demək olar ki, ehtiyac var. O baxımdan yəni mən Muradı sadəcə bir misal kimi göstərdim də. Muradı mən çox böyük hörmətim var və yəni o hörmətimdən, o sevgimdən irəli gələrək onu yazmışam. Murad misal üçün Murad məndən yaşca kiçik olsa da, Murad danışan məclisdə mən çalışaram ki, ona hörmət edeyim. Çünki mən adamın intellektini bilirəm də. Ona görə mən Muradı misal gətirdim və hesab eləmirəm ki, o Muradı mən təhqir eləmişəm. Ancaq Muradı mən bir simvol kimi göstərdim və göstərdim ki, Muradı yendirmək olmaz o səviyyə. Mənə dedilər ki, bəli, o özü bunu eləyib, yəni özü eləsə də bilə. Azərbaycanda intellektual insanlar, bu insanlar
siyahıya alınmalıdır. Bu insanlar göstərilməlidir bizim cəmiyyətə ki, bax, bunlara siz apply eləyin, bunlara siz yol göstərin, bunlar geçsin, sizi təmsilləsin. Elə insanları xaricdə, Bakıda, yəni harda olsa, yəni mən bir dəfə hökumətə bir təklif elədim ki, siz gəlin Azərbaycanın ziyalılar, demək olar ki, yeni-yeni ziyalılar, yəni daha doğrusu indiki bu tələblərə cavab verə bilən ziyalıların bir ensiklopediyasını təşkil edeyim və biz bilək, bir baz olsun. Biz bilək ki, misal üçün, bizim Estoniyada çox gözəl bir xanımımız var burada, Sənəm Əliyeva. Və müəllimədir, dünən də burada çox gözəl bir ədəbi bədii tədbir keçirib. O ziyalını biz tanımırıq. Niyə tanımırıq? Çünki biz heç kimi tanımaq istəmirik. Biz Bakıda özümüzün ətrafımızdan başqa, yəni özümüzün qohumumuzdan və yaxud o bizim işə dəvət elədiyimiz, bizə xidmət eləyənlərdən başqa heç kimi tanımaq istəmirik. O baxımdan mən bunu hökumətə təklif elədim ki, gəlin bu ziyalılar bazasını yaradaq. Yəni, mən də kömək eləyərəm sizə. Mənim, yəni, 5000-dən artıq Facebookda dostum var və o insanların, demək olar ki, böyük əsərəti mən tanıyıram və böyük əsərəti də mən hesab edirəm ki, ziyalılardır müxtəlif ölkələrdə, bölgələrdə yaşayır. Ona görə, yəni, bax, buna bir mesaj idi ki, yəni, gəlin bu mesajdan istifadə edib insanlarımızı itirməyək. İkinci bir mesajım onun ibarət ki, Azərbaycan televiziyasına nifrət edirəm. Azərbaycan televiziyasına baxmaq belə, yəni baxıb ürəyimi bulandırmaq istəmirəm. Heç bir televiziyanın təhqir üçün deyil bu. Azərbaycan televiziyası elə bir həddə gətirilib, çatdırılıb ki, Azərbaycan televiziyası insanları tərbiyə eləmək yox, insanların beyinlərini körləməklə məşğuldur. Ən pis talk show belə, insanlara heç öyrətməlidir. Yəni, Azərbaycanda mən ASTV-dən güclü bazası olan televiziya tanımıram. ASTV Azərbaycan televiziyasının diktorlarını və diktorlarının diksiyası baxımından, diktorlarının demək olar ki, televiziya etiketinə əməl etməsi baxımından yeganə televiziyadır. Heç bir televiziya ona çata bilməz. Aynəsi belə çata bilməz ona. ASTV müəyyən qədər bax bu balansı qoruyur. Ancaq televiziyanın xəbərləri müxtəlif siyasi proseslərə, demək olar ki, proseslər dövründə fərqli ola bilər. Ancaq televiziyanın ədəbi, bədii, yaradıcı verilişləri, nə bilim, sənətli verilişləri və yaxud, nə bilim, bunlar hamısı millətin zövqünü oxşamalıdır. Mənim zövqümü oxşayan, oxşamayan verilişə mən ömründə baxmaram. Yəni, pult əlimdə olanda mən axtarıram, görüm, harada yaxşı veriliş gedir. O baxımdan Azərbaycan televiziyasına və Azərbaycan televiziyasına yaran bu düşüş tokşovlar, səviyyəsiz insanların, demək olar ki, promotionu, onların gətirilməsi və onları cəmiyyətə sırılması, bu, təbii ki, çox bəlalı və çox ağırlı bir nəticələrlə bizim üçün gələcək. Misal üçün, Azərbaycan televiziyasından üzr istəyirəm, yəni, əclaflıqları, müəyyən həyasızlıqları, müəyyən, nə bilim, adam anlatmağı, qara yaxmanı simbollaşdırırlar. Misal üçün, verilişlər var. Mən o verilişlərin adlarını çəksim, sonra onlar məni valla məhkəmələrə verəcək. Verilişlər var ki, o verilişlərdə əclaflıq, üzrəm, həyasızlıq, pozğunluq, yəni bu hamının dediyisidir. Ancaq kontekstə baxırsan, yalnız bu təbliğ olunur. Misal üçün, adamı bizim televiziyada, demək olar ki, yəni mən fikirləşirəm ki, bizim televiziyada yaxşı olardı ki, insanları hətta lüt bədənilə göstərsinlər. Bu bir estetikadır. Yəni bu həyasızlığın təbliği deyil. Ancaq onun gic-gic mənasız həyasız sözlərini verməsinə cəmiyyətə. Mən çox razı olardım ki, tutaq ki, bizim televiziyada erotik seks verilişlər gelsin. Ancaq onun yerinə bizdə həyasızlığı tətbiq eləyən, təbliğ eləyən verilişlərin getməsi bu bizim üçün çox bir şeydir. Yəni, bizimkilərin, televiziyadakilərin siyasətinə baxın. Yəni, onlar istənilən bir, demək olar ki, belə bir açıq-saçıq verilişdə, açıq-saçıq filmləri seçim eləyirlər, qadğan eləyirlər ki, bu olmaz. Ancaq hansısa bir həyasız bir müğənninin ağzına gələn tərbiyəsiz və yaxud insanın şəxsiyyətini yox, insanın zövqünü alçalda bilən,
sözləri işlətməsinə bizim televiziyada imkan yaradılar. Yəni bu bizim bəlamızdır. Mən evdə qəti qadağan eləmişəm ki, bizim evdə Azərbaycan televiziyasında talk show-lar, yəni konkret talk show-lar var. O verilişlərə baxmaq olmaz. Olmaz. Yəni bu eləcə də rus kanallarında aiddir də. Məsəl üçün rus kanallarında daha çox biz artıq siyasi verilişlərə qadağan eləmişəm ki, olmaz. Yəni televiziya elə bir şeydir ki, sən istədin, istəmədin, o evdə qalan uşağının tərbiyəçisidir. Yəni əgər televiziya bu cür əxlaqsızlıqları, həyasızlıqları, yəni əxlaqsız deyil, o həyasızcasını, yəni o deməli özlərinin səviyyəsində adamları başa salmaq metodologiyasından istifadə edib adamların zövqünü körürlərsa, yəni bu məncə Azərbaycan üçün çox ziyadır. Ona görə o statusumun müəyyən qədər o belə reaksiyasını aldım və insanların müəyyən qədər reaksiyasını görürəm. Hamı ağrı ilə, ürək ağrısı ilə yanaşır. Yəni hamı hesab edir ki, Azərbaycanda bu qədər demək olar ki, mənəvi aşınma yoxdur axı. Yəni hakimiyyətdə olan insanların özləri də, yəni mən yuxarı daha yüksək elitada, elitanın insanların nəzərdə tuturam. Onlar özləri intellektual baxımından, mənəvi, mədəni, yəni davranış baxımından Avropa standartlarına olan insanlardır. Məsəl üçün İlham Əliyevin ailəsi və yaxud onun ətrafında olan o ölkənin siyasətini müəyyən edən insanların ailəsi kifayət qədər mədəni insanlardır. Və yaxud məsəl üçün mədəniyyət veriliş, mədəniyyət işinə baxan Əbülfəz Qarayevin özü belə, yəni bu kifayət qədər intellektual və kifayət qədər də yəni Avropa standartlarına baxan. Yəni bunların televiziya, demək olar ki, gəlib televiziyada verilişi o aparan adam qulağından tutub bunu atmayacaqlar ki, çölə sən bunu eləmə. Buna bir nəzarət olmalıdır. Buna televiziya şurası nəzarət eləməlidir. Buna ictimaiyyət nəzarət eləməlidir. Buna insanlar nəzarət eləməlidir. Əgər buna mətbuat şurası nəzarət eləməlidir. Yəni bunlar eləmirlərsə, bu Azərbaycanı provinsiallaşdırırlar. Mənim bir Almaniyalı dostum gəlmişdi Bakıya və bir 3 gün, 4 gün bizdə qaldı. Hər dəfə bizim verilişlərə baxanda deyirdi ki, sizin verilişləriniz bizdə Almaniyada elə bir ki, ən zəif bir kənd, ən zəif bir torpaqlıqların elə bir ki, lokal verilişləri ki var, orada ancaq ya sarı reklam gedir, onların səviyyəsindədir. Yəni, Azərbaycan televiziyası çox zərərlidir, çox biabırçıdır və çox demək olar ki, səviyyəni aşağı sala biləcək bir tondadır və mən hesab edirəm ki, Azərbaycanda ağlı olan insan Azərbaycan televiziyasının əyləncə və yaxud belə verilişlərinə baxa bilməz, baxmamalıdır. Çünki Azərbaycanda kifayət qədər gözəl verilişlər var, məsəl üçün ARB kanalı var, ARB kanalının biz talk show-larından başqa, biz canlı insanların efirdə olan verilişlərindən başqa mən bütün verilişləri sevirəm. Bizim ARB kanalının sənətli filmləri var, çox sevirəm o verilişi. Ancaq bir canlı insanı efirə çıxardan kimi mən onunla qaçıram. Çünki Azərbaycanda, Azərbaycanın intellekti o verilişə çıxan insanlardan ibarət deyil. Ora ən səviyyəsizləri çıxardırlar. Və çünki ən səviyyəsizlər orada özlərini hayasızlığa qoyub artisti eləyirlər. Normal adam özlərini o cür aparıb ağıllı demək olar ki, Azərbaycan tamaşaçısının zövqünü körləmir. Və özünə hörmət edən adam elə səviyyəsiz verilişlərə gedib səviyyəsiz jurnalistlərin demək olar ki, təhqir edici sualları qarşısında özünü aşağı alçaltmır. Yəni normal əgər özünə hörmət edən adam adını çəkmək istəyən o verilişlərin birində o jurnalistin ona verdiyi gic-gic suallara verilişdən çıxmaqla cavab verə bilər. Ancaq bizdə yəni dözürlər çünki verilişə gələn də onların özləri kimidir. Çox sağ olun. Ürək yağısı mən deyirəm. Çox sağ olun. Qəbul edirəm. Allah razı olsun. İnşallah ümid edirəm ki, yenə də nəyəsə nail olmaq. Əlbəttə. Bizim potensialımız tükənməzdir. Azərbaycan çox qəribə bir millətik. Biz demək olar ki, unikal imkanlarımız var. Unikal kommunikasiya imkanlarımız var. Qonaqpərvərliyimiz bunlar hamısı bir yana. Yəni, bu boğazdan yuxarı deyilən sözlərdir. Ancaq bizim millət kimi bacarıqlarımız çoxdur. Biz sadəcə
özümüzü dəyərləndirməyə bacarmırıq. Biz insanlarımızı dəyərləndirmək, özümüzü dəyərləndirməyə bacarmırıq. Mənim bir dostum çox yaxşı bir mənə söz demişdi, mən onu da sonra istifadə elədim. Dedi ki, bilirsən azərbaycanlılar niyə düşmənə nifrət edə bilmirlər çox? Çünki özlərini sevmirlər. Nifrəti özlərinə yönəldiblər. Biz ona görə düşmənimizə qarşı, yəni söhbət sırf ermənilərdən getmir, yəni düşmən obrazda da, yəni istənilən obraz, yəni söhbət etnik düşmənçilikdən getmir, istənilən obraza qarşı biz belə düşmənçilik eləyə bilmirik. Biz onu bizim tolerant xüsusiyyətimizdə axtarırıq, o da variantdır. Ancaq ən böyük bəlası odur ki, biz özümüzə nifrət edirik. Biz özümüzü tənqid edirik, çünki öz insanlarımıza nifrət edirik. Və ona görə də biz heç vaxt, demək olar ki, belə gərgin vəziyyətlərdə biz qalib çıxa bilmirik. Bu, bizim millətimizin bəlasıdır.